Taxılçılıq imişli fermerlərinin əsas məşğuliyyətlərindən biridir. Bölgədə taxıl səpini demək olar ki, başa çatıb. Taxıl ekiləcək sahələrdə vaxtlı-vaxtında şum aparan fermerlər bu sahələri taxıl səpini üçün hazırlayıb. Onların sözlərinə görə havaların əlverişli keçməsi bu işlərin tez və keyfiyyətli başa çatmasına xeyli köməkli gedib. Torpaq sahələrində vaxtlı-vaxtında səpin üçün malallanma və hamarlanma işləri aparılıb. Əkilmiş sahələrdən tam və keyfiyyətli çıxış alan fermerlər indidən taxıl biçən kombaynlardan narahatdırlar. Bu il əkmişik, şükürlər olsun da havalar yaxşı keçib, yaxşı çıxış almışıq, göz qabağındadır hər şey. Gözləyirik ki, məhsul yetişsin, vədə çatanda yenə kombayn problemimiz olacaqsa, yenə də əvvəlki kimi, yenə taxıla qarşı laqeydli yanılacaq. Bu illər biz bunu əkmişik, hardisa 70-75 hektar arasında arpa və buğda əkmişik, keçənlikə nisbətən. 3 dəfə artırmışıq, çıxış çox gözəldir, bu toxa görkən sahələr hamısı çıxış verib, sağ, sol, hamısı arpa çıxışı və buğda çıxışını almışıq. Məhsulu əkmişik, məhsulun yığmağına dövlət bizə ayrılizik tərəfindən və yaxud da hansısa bir təşkilat tərəfindən bizə köməkli eləsin, bu biçib, yığıb, qapımıza aparaq. Keçən mövsümdə kombaynların çatışmamazlığı bu mövsümdə fermerlərin bəzilərini taxıl əkməkdən çəkindirib. Onlar çəkəcəkləri əziyyətin hədər gedəcəyindən ehtiyat edirlər. 2 hektar qədər pay torpağımız var. Gördüyün kimi yonca sahəsində. Bu artıq 5-ci ildir bura əkilən. Yəni istəyirəm çörəm taxıl əkəm. Fikirləşəndə ki, yaydan mıladım, iyrandan, kombaynına görə mıladım, mən o deyirəm ki, hər il çəkdiyim müsibəti çəkmək istəmirəm. Deyirəm, az da olsa yonca işəm. Ümid edirik ki, imişli taxılçıları bu il taxıl biçini zamanı ötən il qarşılaşdıqları kombayn problemi ilə qarşılaşmayacaqlar.